Kan serveti olsun, balacası olsun. Bunlar böyle şeyleri görmüyorlar. Bir plus. Bunun başçısı da bunu bilir. Hamısı bilir. Hiç kim, hiç neyle ama istemir. Son günlər aramsız yağan leysan tipli yağışlar bölgələrdə yaşayan vətəndaşların hərəkətinə maneə törədib. Kanalımıza müraciət edən Astara rayon sakini, keçmiş döyüşçü Kamil Məmmədov bildirir ki, yaşadıqları kənddə asfalt örtüyü yoxdur. Yollar bərbad vəziyyətdədir. Əlavə edir ki, hazırda pandemiya ilə əlaqədar yaradılmış sərt karantin rejiminə görə kənd sakinləri gərəkmədikcə çölə çıxmır. Lakin pandemiyadan öncə sakinlər palçıq yolda hərəkət etməkdə çox çətinlik çəkirlər. Kəndin, bu kəndin kənd serveti olsun, balacası olsun. Bunlar belə şeyləri görmürlər. Bir plus. Bunun başçısı da bunu bilir. Hamısı bilir. Heç kim, heç nə eləmək istəmir. Baxız. Baxız. Pandemiya olmasaydı, pandemiyadır. İndi hamısı evində oturub. Evində oturub. Uşaqlar məktəbə getmirlər. Yaxşıdır getmirlər. Vətəndaş kənddə olan çayın üzərində qurulmuş körpünün artıq uçulduğunu da qeyd edir. Əlavə edir ki, bu barədə nə kənd bələdiyyəsi, nə də icra orqanları tədbir görmür. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələyə diqqət ayrılmasını xahiş edir. Maşın da gəlir, bax nə də gəlir. Bax, yamalara baxız. Baxız. Bax, düşdürə. Baxız. Baxız, körpüyə baxız. Sizdən xahiş edirəm. Bunu görənlər. Mənim müraciətim prezidentədir. Cənab prezident. Baxız. Bizim kəndə axsaqqallar var. Neçə dəfə burada çəkilişlər olub. Bu körpünü neçə dəfə çək göstəriblər. Neçə dəfə baxız, deşiyə baxız. Gecə ilə bir dəfə buradan getsə düşməz, ölməz, ölər. Baxız. Baxız. Baxız, yenə də maşın gəlir. Baxız, bax, nə də gəlir. Onun gəlməyinə baxız. Bax, bax, düşdürəm. Hamı qoy baxsın, hamı görsün. Qoy, görsün, bax, aşağı hissəsidir. Aşağı hissəsi. Bax, da gündədir.